Şənlik mərasimlərində koronavirus infeksiyasına qarşı tələbərə nəzarəti təmin etmə məqsədlə Daxili İşlər Nazirliyinin, Qida Təhlükəsizliyi Agentliyinin və İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin nümayəndələrinə ibarət monitoring qrupları müntəzəm yoxlamalara başlayıblar. Monitoring qrupları Bakı şəhərində və Respublikanın digər regionlarında şənlik mərasimlərinin keçirildiyi obyektlərdə Nazirlər Kabinetinin müəyyən etdiyi şərtlərə əməl olunması vəziyyətini araşdırır və zəruri qaydaların pozulması hallarının qarşısını alır. İştirakçı sayı 50 nəfərə kimi təşkil olunan mərasimlər və şənliklərdə bəzi tələblər mövcuddur. Bu tələblər hansılardır? Bunlarda fərdi qaydada fərdi tənəffüs yollarının qorunması üçün bəzi vasitələrdən istifadə olunmalıdır. 50 nəfərdə 150 nəfərə kimi təşkil olunan mərasimlər və şənliklər ümumiyyətlə portaldan bildiyimiz kimi qeydiyyatdan keçirilməlidir. Həmçinin də burada tibbi maskalardan, əlcəklərdən gələn qonaqların, yəni fərdi tənəffüs yollarını qorumaq məqsədi ilə olan vasitələrdən istifadə etməsi məcburi deyil. Onların COVID-19-dan tam peyvənd olması barədə pasportu, sənədi olmalı, həmçinin də COVID-19-un sağlayaraq immunitetə malik olması barədə təsdiq edici sənədləri olmalıdır. Xatırladaq ki, Nazirlər Kabinetinin yanında operativ qərargahın qərarına əsasən 2021-ci il iyunun 1-nə müəyyən edilmiş şərtlər nəzərə alınmaqla şənlik mərasimlərinin keçirilməsinə icazə verilib.